Hansı kutu indi? 5 nömrəli. 5 nömrəli kutu. Yalçın Məmmədov. Pərviz qardaşım, aldığın pulu xeyir işlərə xərcləyəsən. Evin remontuna inşallah da alını Allah təala yetirər. Mikayıl müəllim, mən burdan doğrudan nə mənə SMS göndərən yoldaşlara təşəkkür eləmişəm və heç kəsə salam göndərməyi xoşlamamışam. Amma indi bir doğrudan bir maraqlı fakt oldu. Reklam arası Moskvada mənə zəng gəldi. Harasa bir 8-9 ildə o dostumu görmürəm. Moskvada mənə zəng edib yazdım, bəs indi səni televizorda gördüm. Ki, bəs ona görə də sənə zəng elədim. Burdan həmin dostum Eldara salam göndərirəm. Yaxşı oğlandı. Alqışlar, alqışlar. Yalçın Məmmədova və təbii ki, bütün iştirakçılarımıza dəstək olanlara. Yalçın Məmmədov. 3000. Bu da məni qorxuzurdu. Həmən bu qorxuydu. Bəli, 3000. Pərviz, əziz qardaşım. 3000 çıxdı və oyuna davam deyilsəydi, vəziyyət belə alınacaqdı. 2 göy, 2 qırmızı. 2 göy 1 manat və 50 manat, 2 qırmızı 200 manat və 400 manat. Çox maraqlıdır Pərviz. Bu anda, tutaq ki, oyuna tamam deməmsiz məbləğə, oyun belədir. Mən təsəvvür edirəm sizin vəziyyətinizi. 400 manatda. Ümid qalacaqdır 400 manata. Çox insanın bir aylıq maaşıdır. Təbii. Təbii və sağ olsun Pərviz bəy onu vurguladı. Adətən bir çoxları, yəni... Ola bilər paxıllıqdan mı və yaxud da əl çatmamaqdan mı deyirlər ki, tutaq ki, məbləqlər, tutaq ki, 400 manat, nə olan şeydir və yaxud da 500 manat. Pərviz bəy yaxşı dedi, 400 manat bir aylıq məvacibdir, doğrudan. Doğrudan az məbləq deyil, az məbləq deyil. Ruhiyyə xanım, buyurun. Mikayıl müəllim, bununla ikinci dəfədir mənim İlham müəllim sınırıram, mənim hissiyatım ona da keçib. Onu eşsəkdi, 3000 aparacaqdı. 10000-i də aparması 3000 aparacaqdı. Deyirdi, bayaqdan 5000 aşma. Ona görə deyirəm. Bir də mənə səs yolluyun. Bu mütləq olmalıydı, təbii. Və hansı qutu Pərviz Əhmədov? Zal müəllim. Zal Rüstəmov. Biraz yorğundu deyənə. İstədim, biraz da dincəlsin orada. Çox sağ ol, çox sağ ol. Şərait yaratdığına görə yaxşı istirahat edin. Xatırladım ki, şəraiti siz dincəlmək üçün qutu yaradırdı. Çünki qutuya sözlər dayanmışdı. Yox, Pərviz də yaratdı. 50-50 oldu da. Pərviz gec açdırdı. Pərviz, qazandığın məbləği xeyir işlərə xərcləyəsən. Bayaqdan baxıram, elə hansı qutuya gedirdiğinin hamısı dedi ki, qırmızı hiss eləyirəm. Baxdım, mən heç bir şey hiss eləmirəm. Dedim ki, yəqin ki, məndə göydü. Amma indi istəyərdim 400 manatı açım. Qərar Zal Rüstəm. Hə, keçən dəfə qırmızı dedim, göy açdım. Ona görə bu dəfə qorxudan danışmadım. Bu dəfə göy deyə qırmızı açsın inşallah. İnşallah 400 manat. Və baxaq, buyurun. Manat, 200 manat. Bəli, bəli. Pərviz Əhmədov. Əgər oyuna tamam deməsəydiniz, vəziyyət doğrudan belə alınacaqdır. Və bank. Bu anda da bank zəng edəcəkdi və görək bankirimiz bu anda nə deyə bilərdi oyuna tamam deyilməsəydi. Bəli, cənab bankir. Bəli. Nə qədər? Sağ ol, təşəkkürlər. Gözəl məbləğdir, tabloya görə 150 manat. Məbləği deyin. 150 manat.
150 manat. 150 manat deyəcəkdi bankerimiz. Və bu anda da açıq danışaq Tərviz Əhmədov. Bu vəziyyət alınsaydı, oyuna davam desəydiniz, 150 manat təklif olunsaydı, 1 manat, 50 manat, 400 manat qalsaydı, Pərviz Əhmədov nə deyərdi? Əlbəttə ki, davam. Davam deyərdiniz. Bəli, təşəkkürlər, təşəkkürlər bankerimizə, bankımıza və indi təbii ki, maraq ondadır ki, iki qutu təbii siz elə fikirləşdi. Mənə elə gəlir ki, iki qutu açasız və çox maraqla sizin qutuda nə qədər var? Son anda öz qutunuza gedəcəkdiniz. Mənə elə gəlir. Yoxsa bir... İnşallah, baxacam. Yəni, ola bilər. 13 mən sevdiyim rəqəmdir, ona görə saxladım axıra. 13 sevdiyiniz rəqəmdir. Bəli. Axıra qalır. Onda belə çıxır ki, axırda açılır. Saxlamışam hələ ki, axıra. Hələ ki. Bəs hazırki durumda? Pərvin xanım. Pərvin xanım. Pərvin Əskərova. Buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Pərviz bəy, sizi təbrik edirəm. Yəqin ki, göydə də. Göy çıxarır. Açım. Yəqin ki. Hər halda qərar. Açsın mən. Buyurun. Bəli, göy. Göy rəqəm çıxacaqdı. Bəli, bəli. Bu anda 1 manat və 400 manat. Və mən istəmirəm bu anda sözümün arxasını gətirim. Çünki adətən mən sözün arxasını onda həvəslənib gətirirəm ki, mən onda alqışlar eşidirəm. Çünki sakitçilik olanda özüm də ruhdan düşürəm, doğrudan. Gəlin, ruhdan düşməyək. Təbii ki, düşmürük ruhdan. Və 400 manat, 1 manat və bu anda maraqlıdır. Oyun davam etsəydi, Pərviz Əhmədov son anda hansı qutunu açdıracaqdı? Öz qutusu, yoxsa 13 nömrəli vəfadar müəllimin qutusunu? Hansı qutu ola bilərdi? Öz qismətimi açaram yəqin ki. 15 nömrəli qutu. Və alqışlar. İstəyərdim alqışların sədası altında qutu açılsın. Təbii ki, bu qutu açılandan sonra aydın olacaq ki, o qutuda hansı məbləğ var. Diqqət. Kömək eləyək. Çox maraqlıdır. Həddindən artıq maraqlıdır o qutuda hansı məbləq var. Çox maraqlıdır. Açın görsünlər. 400 manat. Həmişə qırmızı açırdı, indi göy açdı. 400 manat. Pərviz Əhmədov, bugünün davam ya tamamın 10-cu canlı yayımında əsas iştirakçı oldu. Alqışlar Pərviz Əhmədova. Təbriklər. Sağ ol. Çox sağ olun. 1538 manat qazanan Pərviz Əhmədov.